Bu da bax alçaları bu il belə xəstəlik yağışdan sonra vurdu. Nədir bilmirəm. Bu şirin alçadır. Qəşəng şirin alçadır. Amma ki vurdu. Bir də bir şey göstərmək istəyirəm sizə əziz səhifəmin izləyicilər. Bax soğan əkmişdim ha, xarab soğan. İminli həmin soğandır. Bax yanına gəldim. İçindən soğanın çıxardıb özəyini əkirdim ha. Bax onu sizə göstərmək üçün dedim ki, ha arxa tutur. Bunu bir şeylə çıxartırsam sizə göstərəcəm. Belə soğanın soyanda özəyini çıxardıb əkmişdim ha. Bax, gördünüz, əməlli başlı yumru bağladı soğan, kök soğan. Bax, soğanı belə içini soyanda bölüb, belə böldüm bıçaqla içindən özəyini əkmişdim ha. Bax, o soğandır. Elə soğanlar, cücərən soğanların özəyini çıxardın, əkin. Həm göyərtisini istifadə eləmişəm ujə. Bax, gördüyünüz kimi biçmişəm ujə. Bunları saxlamışam, arxaları var. Bax, arxaları var, arxa bağlayırlar. Onlardan istifadə eləyirəm. Yayda pomidor salatına zadına təzə soğan. Bax, bunu imonla sizə belə təcrübə üçün saxladım, göstərdim. Bu da həmən bax şomunlardandır. Bu əkmişəm ha, çöl şomunu, onlardandır. Toxumu. Bax, burada belədir. Bu bazardan aldığımız toxumdur. Bax, bu da elə bağlayır. O isə çöl şomunudur. Onun toxumudur. Sarımsaqlarım da bax bu qaydada. Köklərdə bir səhv eləmişəm, əziz səhifəmin izləyicilər. Kökləri qalın səpmişdim, ona görə də arxa bağlamadılar. Yaxşı. Bunları yolub tökəcəm ayına, yerinə başqa şey əkəcəm. Bilmədim. Hər kəs səhv eləyə bilər. Mən də səhv elədim. Bu da alçalarımız. Aşqarasından əkmişəm bu alçaları, maşallah. Qəşəngdir alçadır. Quruduram bununla. Köklərdə səhv elədim. Bax, görürsünüz, yoxdur arxalar. Dəmir kimi gözdə, bərkdir. Belə, Allah hər kəsə güc qüvvət versin. Əkdiyini, biçdiyini bərəkətli eləsin. Bizlərinki də içində. Bir də bu tutu calatdırmışdıq biz. Bu tut tutmadı. Hamısını 2 ildir tökür yerə. Bax, belə sirkələyirəm, görürsünüz, tökür yerə çiçəklərini belə tökdü. Bu niyə tökdü, nədəndir bilmirəm. Ya qanatları çox qoymuşuq, ondandırmı, nədirmi? Tutmadı, calatdırmışıq. İşte qonşu məzarı da arxalamışdı. Nəsə tutmadı. Meyvə tutmadı daha doğrusu. İnşallah tutar, qismət. Bu cür.